Yazda seçsəm Məhsin yanına zinakar qadın gətirib fərsiyyələr. Və deyirlər ki, qanununa görə, Musanın qanununa görə bu ölməlidir. Bu günahkardır. Yəni biz təmiz yox, günahkardır. Və sənə dedi, kim günah etməyibsin? Kimin günahı yoxdursa. Və sən əsəbisi nə dedi? Kim düşüncəsində belə bu günahı bir dəfə belə etməyibsə, o daş atsın. Və hər kəs daş atdığı yerlərə çıxıb gedir. Onun da ona həyatda sazına etməmişdir, ona düşüncələrini orada çox gün etmişdir. Bilirsiniz, o fərsələr ki, bəzən biz salihliyimizə güvənərək başqalarını mühakimə edir ki, bu insan layiq deyil, bu insan cəmiyyətdən kəsilməlidir, bu insan burada olmamalıdır, bu insan günahkardır, bu insan Allahın sözünü eşitməməlidir, və s. Musanın qanuna görə bu günahkardır. Bəs biz nəyik? Sizə göstərir ki, biz hər birimiz kimliyindən asılı olmayaraq, biz hər birimiz günahkardır. Biz onların ayəsi deyir. Gelin düşün, axtarın, mən qurban deyil, mərhəmət istəyirəm. Allah bizdən qurban deyil, mərhəmət istəyir. İstəyir ki, biz qardaşımıza, bacımıza qarşı mərhəmətli olaq, bağışlayaq, onları bərpa edək üçün. Kəsib atmaq asandır. Həmən biz kəsib ata bilərik. O salihliyimizə güvənə başqalarını kəsib atırıq ki, bu layiq deyil. Amma deyil, mən mərhəmət istəyir. Tövratın ən sərt qanunlarında bir Allahın mərhəməti var. Çünki Allah heç insan pisliyi istəmir.